Dünəndən başlayaraq 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəli ödəmələr verilib. Bu kateqoriyaya daxil olan müharibə iştirakçıları bildiriblər ki, bir dəfəli ödəmələrin verilməsi prezidentin onlara növbəti diqqət və qayğısının təzahürüdür. 1-ci Qarabağ müharibəsi əlilləri bir dəfəlik ödəmələrini aldılar. Onlardan biri də 1-ci Qarabağ müharibəsinin iştirakçısı 2-ci qrup əlil Ruslan Ədilzadədir. 1992-ci ildə Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyində gedən döyüşlərdə iştirak etmişəm. İlk döyüş məkanım olub Zəngilan rayonu, sonra Füzuli rayonunda döyüşmüşəm. Nəhayət yaralanaraq 2-ci dərəcəli Qarabağ qazisi olmuşam. Bu günlərim cənab prezidentimizin fərmanına əsasən bir dəfəlik ödəmə təyin olunmuşdu. O cümlədən mənə də təyin olunmuşdu. 2-ci qrupam 6600 manat artıq mənim kartıma da köçürülmüşdü və mən də bunu almışam. Xatırladım ki, bu çox gözəl bir təəssüratdır. Bu cənab prezidentimizin və dövlətimizin Qarabağ qazilərinə göstərdiyi qayğıdır. Hətta şəhid ailələrimizə də Allah şəhidlərimizə rəhmət eləsin. Və biz bu qayğını cənab prezidentimizdən hiss edirik. 1-ci Qarabağ müharibəsinin iştirakçısı Qaraş Alıyev də bildirib ki, bir dəfəli ödəmələrin verilməsi prezident İlham Əliyevin onlara növbəti diqqət və qayğısının təzahürüdür. Laçın Qubadlı ərazilərində döyüşmüşəm, Qarabağ qazisiyəm, 2-ci qrup. Və bu günləri kartımda gördüm ki, sosial kartıma pul vurulub. Mənə sosial müdafiədən zəng olundu ki, sizin kartınıza sığorta ilə bağlı pul vurulub. Mən öz təşəkkürümü bildirirəm, Allah razı olsun, Allah dövlətimizdən razı olsun. Öz cəmiyyətimizin adından təşəkkür edirik. 6600 manat mənim kartıma pul vurulub. Qeyd edək ki, bir dəfəli ödəmələrlə bağlı 67 milyona yaxın vəsait 11 minədək şəxsin hesabına köçürülüb. 1-ci Qarabağ müharibəsi əlillərinə bir dəfəlik ödəmələrin məbləği 1-ci dərəcə əlilliyə görə 8800 manat, 2-ci dərəcə əlilliyə görə 6600 manat, 3-cü dərəcə əlilliyə görə isə 4400 manatdır. Şəhla Poladova, Vüsal Hüseynov, Vüsal Həşimov, Xəzər Xəbər.